Salam, hoş gördünüz değerli aziz tamaşaçılarımız. Hər vaxtınız xeyir olsun. Yadımdasan belişim, mən Ellada. Və mən Rüfətin təqdimatında artıq efirdədir. Və çoxlarına maraqlı gələ bilər ki, niyə məhz belişimizin adı Yadımdasan adlanır. Biz hələ ki bu barədə sizə heç bir məlumat vermək istəmirik. Odur ki, verilişimizi sona dək izləyin və verilişin nədən bəhs etdiyini özünüz görəcəksiniz. Bugünkü qonağımız isə... Bugünkü verilişimizin qonağı isə Ellada 17 dəfə kickboxing üzrə 17 qat dünya çempionu, polis mayoru, əməkdar idman ustası, ən çox titullu idmançısı, Ağ Canavar ləqəbli, sadə və səmimi Edvard Məmmədovdur. Əziz tamaşaçılarımız, biz artıq Eduardın məşq zalındayıq və gördüyünüz kimi Eduard müəllim tələbələrini məşq keçirir onlara. Və hal-hazırda biz Eduard müəllimə yaxınlaşırıq. Salam Eduard müəllim, salam əleyküm, hoş gördük sizi. Məşqlər necə gedir, yorulmamısınız? Həladır, gördüyünüz kimi burada çempionlar yetişir bu zalda. Yox, həmişə kişimə hazırıq, həm bildiyiniz ki, mən idmançıyam, mən məşqçiyam. Bunlar Neftçi Sağlamlıq Mərkəzinin idmançıdırlar. Qabaqda böyük yarışlar gözləyir bizi, onlara hazırlaşırıq. Amma bizim məqsədimiz odur ki, düzdür, bunlar idmançı kimi gəlirlər. Həmişə çalışırlar ki, uğurları olsun, medalları çox olsunlar. Amma bunların bir məqsədi, mən bilirəm ki, əsas bayrağa qalxızmaq, kimini səsləndirmək. Və gələcəkdə bunlar hamısı əskərdir. Və o vətən uğrunda belə sağlam, möhkəm biz əskər yetişdirməliyik. Çox gözəl, mən burada... Balaca, gördünüz kimi, məşqçilərimizdə var, görürüz. Burada mənim tələbəmdir, oğlumdir, Rauldir. Allah saxlasın. Sağ olun sizin kədər. Hətta bildiyimizə görə bunlar əkizdirlər. Qızımdir, Belgizdir. Bəli, bunlar əkizdirlər və görürsünüz, bunların çox böyük bir marağı var idmanda. İdmana hər dəfə mən məşqə gedəndə bunlar əlcəkləri giyinirlər ki, mənə də boksa apar. İndi görürsünüz, bunların əlində əlcəkləri var, həvəslidirlər. Hər bir mənim yarışım çıxışı izləyirlər televizorda. Düzdür, elə danışa bilmirlər, amma əlcəkləri çox yaxşı tanıyırlar, çox bilirlər ki, nədir. Gələcəkdə övlatlarınızın hansısa biri sizin yolunuzu davam etdirəcək? Seçim onların da, əlbəttə mən də istəyərdim ki, mən də öz oğlumla fəxr edəyim, yadırzımla, düzdür, öz seçim onların da. İndi əgər seçsələr hansısa bir idman növüdür, istəyir kickboks olsun, istəyir başqa, mən üçün ancaq xoş olar və mən də gələcəkdə bunlarla fəxr edəyim. Amma seçim yenə də onların da, məcbur eləməyəcəm. Və inşallah görək qismət. İndi məşqimizi də başlayacaq, görəcəyiz ki, bunlar da nətər məşq eləyir, bu çempionlar da nətər məşq eləyir. Həqiqətən kickboks çətin idman növü də, amma bunun mətdət, mən deyərdim ki, möhkəm olmağını bu idmanda əsas bunlar hər kəs fərqlənir ki, oynayır ki, bunlar ən güclüdürlər, ən möhkəndirlər, ən sağlamdırlar. Və inşallah uğurlar hazırlayır onlara. Biz istəyərdik ki, bizim tamaşaçılarımıza da çox maraqlıdır. Sizin son yarışla bağlı bizə biraz qısaca da olsa məlumat verərdiniz. Bildiyiniz kimi, sentyabrın 22-si Azərbaycan çox möhtəbər bir yarış keçirdilər. Milli lideri Heydər Əliyevə həsr olmuş yarış. Azərbaycan yığması, dünya yığması qarşı biz çıxdıq və burada
9-1 hesabı ilə biz utduq. Doğrudan çox böyük bir bizim üçün oldu ki, burada ən güclü, ən tanınmış idmançılar bütün dünyadan gəlmişlər. Amma burada biz sübut elədik ki, idman, Azərbaycan kickboksçuları güclüdür. Və mənim çox güclü rəqibim Yakub Besokulayev idi. O tanınmış Rusiya idmançıdır. Dəfələrlə Dünya Avropa çempionu oldu. O ilə biz burada yaxşı bir, nətər deyərlər ki, çox belə çətin döyüş keçdi nə barəsində ki, o da dünya çempionu, mən də dünya çempionu olaraq. Amma ona baxmayaraq ki, yenə də böyük üstünlüklə mən onu udaraq, daha ikinci raundda görüntülərdə də görəcəksiniz, nokaut vəziyyətinə, knockdown vəziyyətinə saldım onu. Və əsas bizim məqsədimiz o idi ki, burada udaq, bütün dünyaya göstərək ki, nə qədər Azərbaycan kickboksçuları güclüdür. Və ondan başqa mənim peşəkar yarışlarım çox olub. Mən İKB versiya üzrə peşkar arasında dünya kəmərin sahibiyəm. Interkontinentalın kəmərin VAPO versiya üzrə 2 qat kəmərin sahibiyəm. Və o kəmərləri qazanmaq asandır. Amma onları saxlamaq doğrudan çox çətindir. Ona görə ki, hər dəfə sənə təklif gəlir ki, ondan saxlamaq ötürü sən döyüşməlisən. Və mən həmişə çalışırım ki, hazır olum ki, o təkliflər gələndə və o müdafiəsini olanda ki, o kəmərlər bizdə qalsın. Çox gözəl, gəlin biz də sonuncu döyüşlə bağlı videonu izləyək. The next fight is a light welterweight. It's a minus 63 kilogram. In the red corner for the ring, he's invited you first fighter from Azerbaijan. He's Edward White Wolf. Sev vətəni, adını tut uca, qürur ilə söylə vətənim var. I like your pants around your feet, and I like the dirt that's on your knees, and I like the way you still say please while you're looking up at me. You're like my favorite damn disease. I love the places that we go. Gördüyünüz kimi, əziz tamaşaçılar, Edat bugün bizə gözəl çay sürprizi də hazırlayıbdır. İndi biz çay masası arxasında söhbətimizi davam edəcəyik Edatla. Edat, biz tamaşaçılarımıza qısa da olsa sizin haqqınızda məlumat verdik. Amma düzdür, sizin təqdimata ehtiyacınız yoxdur. Yenə də istərdik ki, biz izləyənlərə özünüz haqqınızda geniş bir məlumat verərdiniz. Harada anadan olmuşsunuz və necə oldu ki, bu idman növünü seçmişsiniz? Mən Bakıda anadan olmuşam. Çox böyük bir marağım vardı uşaq vaxtından idmanlara. Amma cürbəcür idmanlara getmişəm, üzgüçülüyə getmişəm, futbola getmişəm, voleybola getmişəm. Elə bil, özümü elə tapa bilmirdim. Amma 1993-cü ildə mən öz müəllimimlə, Çingiz Eyvazovla tanış oldum. Və onunla tanış olmağımın səbəbi o idi. O vaxtları kinolar çıxmışdı. Bruce Lee-di, Jean-Claude Van Damme-di. Onlara baxıb mən də deyirdim ki, görürsən, mən də ondan kimi tanımış bir idmançı belə ola bilərəm. Amma biraz vaxt keçəndən sonra mən başa düşdüm ki, sadəcə onlar adi bir aktyordurlar, idmançılar deyirlər.
Amma şükür mən indi hal-hazırda da öz tələbələrimə deyirəm ki, siz kinola baxıb idmanlara gəl, idmanla məşğul olmaq lazım deyil. Şükür bizim öz çempionlarımız var, olimpiya çempionları, dünya çempionları, onlara baxıb onlardan götürmək lazımdır. Və mən öz müəllimimlə Çingiz Eyvazovla tanış olduq. Və Çingiz müəllim mənə gördü ki, mən çox belə enerjiyam çoxdur, belə gəlirəm zallarda məşq edirəm, amma peşəkarla məşğul olmuram. Dedi ki, gəl bir yerdə başlayaq. Mən sənə dünya çempionu olacağam. Mən də güldüm ki, mən dünya çempionatı hara? Mən amma özümə inanım. Və inandım öz müəllimə və idmanla başladım məşğul olmağa kickboksingdən. Və şükür qısa müddətdə çox böyük bir nəliyyətlərimiz olub, çox böyük bir uğurlarımız olub Çingiz müəllimlə. Və kickboks nədir məni? Kick deməkdir ki, ayaq, boks isə əl. Kickboks 1970-ci ildə Amerikada yaranıb və bizim federasiya 1995-ci ildə yaranıb. 95-ci ildə yaranıb və hal-hazırda federasiyanın prezidenti, hörmətli millət vəkili Adil Əliyev, onun rəhbərinin altında bizim federasiya neçə illə fəaliyyət göstərir. Bizdə dünya Avropa çempionları hər il yeni gənclər, yeni etmə və kişilər arasında biz idmançı verir və doğrudan bizim üçün çox böyük bir fəxrdir, şərəfdir ki, biz də çalışırıq ki, idmanın kickboksin inkişaf elətdirir. Çox gözəl. Eduard Məmmədov sadə səmimi bir insandır. Bəs adi həyatda necə bir insandır? Yəni, indi gördüyümüz Eduarddır, yoxsa tamam fərqli bir insan? Və həyatda da haradasa, indi gördüyünüz kimi mən bütün günü demək olar ki, mən baxdım, zallarda keçirim, məşq edirəm, məşq keçirəm. Həyatda da haradasa mən xoşlamıram ki, bax, çox su fikirləşir ki, mən həyatda bir agresiv ya haradasa biraz özündən razı. Amma mən tanıyandan sonra hamısı səmimi deyir ki, yox, biz gözləməzdik ki, həqiqətən sən belə olasan. İndi mən öz haqqımda danışmaq istəmirəm, indi yəqin ki, siz də gördünüz. Mən həyatda da həmişə çalışıram, mehriban olum, öz tələblərimi də öyrədirəm. Tək mən bunları idmanı öyrədmirəm. Mən birbaşa onları, əsas mənim məqsədim odur ki, onlar hamısı savadlı olsunlar. Mən özüm 3 dənə institut tutarmışam və bugünə kimi öz tələblərimi deyirəm, əgər sən ağıllı olmasan, sənin savadın olmasan, sən heç vaxt yaxşı idmançı olmayacaqsın. Düz deyə deyirlər ki, o pis oxuyur, idmana qoyaq, yaxşı idmançı olsun. Yox, ola bilər o haradasa tənbəl olsun, o oxusa yaxşı savadlı bir insan olacaq. Amma ona baxmayaraq ki, oxumaq da lazımdır, idmanla məşğul olmaq lazımdır. Hər ikisi bir növbədə olmalıdır. İnsanlar deyir ki, uşaq ancaq mən məşq eləmək istəyirəm, mən o tələbəmə həmişə deyirəm ki, oxumaq da lazımdır, idmanla da məşğul olmaq lazımdır. Hər ikisi ilə əgər olsa, çox böyük bir uğurlar olacaq. Sizin fikrinizcə ikisinə də eyni də, İkisinə də eyni və hal-hazırda mən həmişə deyirəm, öz tələbələrimə siz gələcəyi əskərsiniz. Sabılar vətən uğrunda xidmətə gələndə siz hazır olmasınız. Mənim üçün doğrudan çox böyük bir şərəfdir. Bu yaxınlarda bir neçə tələbəm mənim hamısı əskərliyə gedəndə komandir zvot olurlar. Amma bu yaxınlarda bir tələbəm var, boyu çox balacadır. 1.60 boyu var, çəkisi də azdır. 51 kiloda bir idmançı idi. Biz belə orta səviyyəsində idmançı idi. Belə böyük uğurları olmuş. Gəlib ki, deyirəm, nətər əskərliyə çəkdim? Deyir, mən komandir idi. 45 nəfərin üstündə. Deyirəm, nətər səndən, nətər komandir çıxar. Deyir, bir gün mənə dedilər ki, burada idmançı kimdir? Mən deyir, çıxdım qabağına. Biri belə kök, yekə, iki qulaş məndən üstün belə zarov bir uşaq çıxdı. Ki, mənim komandirim deyib ki, bəs əcəkləri giyinib bu ilə döyüşə bilərsən. Döyüş, döyüşmürəm. Deyir, giyindim əcəkləri 1-2, o başladı qaçmağa məndən. Və komandir mənə dedi ki, sənin kimi bir mənə lazımdır ki, burada o starşı sənə qoyuram və doğrudan mənim üçün çox xoşdur ki, mən gələcək əskər yetişdirəm və mənim tələbələrim əskərliyə gələndə çox uğurla qayıdır. Sizə qadınlar müraciət edirlərmi kickboksla məşq olmağa? Əlbəttə, baxmayaraq ki, kickboks, mən deyərdim ki, biraz kişi idman növüdür, zədəsi çoxdur, yumruq, təpik, tam kontakt idman növü. Mən qadınlarla da məşğul oluram, baxmayaraq ki, tələbələrim də gənclərdir, yeni etmədir kişilər arasında. Mən deyərdim ki, bizim çox tanımış müğənni, hörmətli Samirə xanım da mənim tələbəm olur, ona da məşq keçmişəm. Və qadınlar da gəlir, qızlar da gəlir, məşğul olurlar. Sadəcə sağlamlıq üçün və samabarona mən deyərdim ki, özünü elə bir müdafiə saxlamaq ötürü ki, burada yenə də o demək deyil ki, sən əcəkləri giyinib başlayırsan döyüşməyə, sən vırırlar, sən vırırsan, sən sadəcə
yumruq təpi hardasa öyrənirsən istədiyin kimi zərbəni vurmalı. Bəs ən yadda qalan çətin və maraqlı döyüşünüz hansı olub? Hər bir döyüş çətin olur. Çox rəqiblər görmüşəm. Əgər mən bu titullara çatmışam, doğrudan çox böyük bir yol keçmişim, çox əziyyət. Ona görə hal-hazırda dünyada mən heç kimə hazırlaşmıram. Hamısı mənə hazırlaşır və bilir, ən titullu döyüşçü kickboxda Azərbaycanda mənəm. Hardasa onların məqsədi çempionatda qızıl medal qazanmaq yox titullu. Nə qədər mən unmaq, amma mən həmişə çalışıram o titullu saxlayayım, həmişə çalışıram ki, birinci olum. Öz üstündə işləyirəm hər dəfə, yeni texnika, yeni taktika, onu görürsə izləmək çox asandır. Ona görə hər dəfə mən müəllimlə, Çingiz müəllimlə işləyirik ki, yeni taktika, yeni texnika onun üstündə quraq. Və mənim döyüşlərim hamısı çətin idi, amma bir rəqibim vardı, çox prinsipial bir döyüşdür, Zorab Farayan, erməni idmançıdır, o Rusiya adından döyüşür. Dəfələrlə biz oyuna rastlaşmışıq, hardasa o çox texnikalı idmançıdır, amma mənim üçün çox böyük nətər deyərlər ki, məqsəd idi ki, o idmançını udmaq və bütün dünyaya göstərmək ki, Azərbaycanın idmançıları və kickboksçuları və başqa idman növləri biz güclüyük. Ən fiziki, ən texnikalı, ən hər tərəfli və udandan sonra mən həmişə öz fəxrinə götürürəm üç rəngli bayraq və bütün dünyaya göstərirsən ki, sən güclüsən. Mən həmişə deyirəm ki, ringdə zəif idmançı olmur, ringdə həmişə güclü idmançı gəlir. Amma burada hardasa o psixoloji cəhddən, mən ringə çox vaxtında gülə-gülə çıxıram. İdmançı var, çıxır belə sifətlə, belə hardasa sənə qorxusun, amma mən gülə-gülə çıxıram. Düzdə, mən hazır olmalıyım ki, ona qarşı. O da fikirləşir ki, mən buna sifət eləyirəm, mən buna... Amma mən o başa düşmür ki, mən döyüşdən qabaq onu vurduram. Mən hardasa görürəm ki, səndə heç bir şey alınmadır. Nasıl savunduzmağa gəlmirsən, o da görürüm, uca gözünü qaçırdı. Və mən deyərdim ki, hansı ki idmançı ringə çıxır və gözünə baxmır, həmişə zəif yeri gözlərindən görürsən. Nə yumruqdan, nə təpikdən, nə boyu buxundan, amma gözlərinə sən görürsən. Nə isə qorxur, nə isə çəkinir. Bəs qarşıda hansı və nəyi...